cəfəçilər heç kimi təhqir etmirlər. İndi diyaloga gedənlər elə triapkaya çevrilib ki, o triapka ilə heç ayaqqabı da silmək olmaz. Doğru. Xalq cəbhəsinin üzvləri kimlərisə söylədilər, kimlərisə təhqir elədilər. Bu tamamilə böhtan xarakteri daşıyır. Biz siyasi mübarizənin ədəblə, mədəniyyət çərçivəsində, əxlaq çərçivəsində aparılmasını istəyən mərd insanlarım. Gördüm ki, bu müsavatçılar bu qədər necə deyirlər, bir komanda şəklində haradasa iştirak eləsinlər. Hələ mən ləyaqətsizcəsinə. Ləyaqətsizcəsinə, çox belə həyasızcasına, komandasına. Bax, mən görməmişdim, onların dədələrinə də söylesin, sədirlərinə də söylesin, belə bir komanda şəklində iştirak eləmiyiblər, gəlib ona cavab vermiyiblər. O davandaşın görmüş, değil mi Mustafa'nı? Aydın Zan kimi bir şərəfsiz adamın statusun altında yenə bir qiymətli bir kimsə bir yazıcı başqa məsələ idi. Ancaq Aydın Zan kimi şərəfsiz alqaş bir insanın bu statusun altında gələklər çaqqal kimi ulaşırdılar. Çox bir ağır sasına, şərəfsizəsində sözlər yazmışlar. İsmail Ucular, Allah, bu nə dəhşətli bir şeydir. Deməli, siz onun səhifəsinə baxın Facebookda. Deyir, mən və ərim neçə günlərdir bu statusa görə dəhşətli stres yaşayırıq özümüzə gələ bilmirik. Dildəyin xanım, üzr istəyirəm, kişi qəhbəsindən başqa nə gözləyirsiniz? Var ya Qabilin, Qabildir, Qalibdir, nədir o yaramaz gedənin. Altay Göyüşüb Sevinci təhqir eləyib, ağzına gələni yazıb Sevinci haqqında təhqir eləyib. O bilmirsən, bu professor adı daşıyan eşşəkdir, bu və yaxud da bu Zöhrab İsmail. Realın özü, realdan ötürən çox yaxasın cıranlardan. Zəhləm gedir o tərbiyəsizdən. O qədər tərbiyəsiz gədədir ki, o qədər alçaq aldamdır ki, öyrə Zöhrab İsmail. Çox iyi, çox iyi. O da mənim... İşimizə bax da bizim. Siz 9-da çıxın. Bir millət ki, eşkəyə baxacaq, onda elə getsin.